Londonda Avropa-Azərbaycan cəmiyyətinin təşkilatçılığı ilə keçirilən anım tədbirində Xocalı soyqırımının Dağlıq Qarabağ münaqişəsinin ən dəhşətli və qanlı səhifəsi kimi tarixə yazıldığı barədə məlumat verildi. Avropa-Azərbaycan cəmiyyətinin sədri Talih Heydərov, Heydər Əliyev fondunun vitse-prezidenti Leyla Əliyevanın təşəbbüsü ilə Xocalıya Ədalət Beynəlxalq kampaniyasının dünya miqyasında keçirdiyi bütün tədbirlərinin vacibliyindən danışdı. Onun sözlərinə görə, hər il olduğu kimi bu ildə Londonda anım tədbirlərinin keçirilməsi faciənin dünya ictimaiyyətində tanınılması baxımından mühüm əhəmiyyətə malikdir. Daha sonra tədbir məşhur St. Paul's kilsəsində klassik musiqi konserti ilə davam etdi. Anım konsertində Xocalıya Ədalət kampaniyasının təşəbbüskarı, Heydər Əliyev fondunun vitse-prezidenti Leyla Əliyeva, Avropa-Azərbaycan cəmiyyətinin, diplomatik korpusun və Azərbaycan diasporunun nümayəndələri, media qurumları iştirak edirdilər. Konsertdə Azərbaycan və xarici bəstəkarların əsərləri ifa olundu. Rəyanın əsrlə Almaz Mahmud, Böyük Britaniya, London.